Avqustun 22-sində futbolçu Mahmud Qurbanov komanda qəzetinin redaksiyasına gələrək baş redaktor Rəşad Ergünü döyüb, qəzetin əməkdaşlarını təhqir edib və redaksiyanın əmlakına xeyli ziyan vurub. Bu barədə Objektiv TV-yə məlumat verən Rəşad Ergünün sözlərinə görə, Bakı Futbol Klubunun yarım müdafiəçisi Mahmud Qurbanova əsəbləşdirən komanda qəzetinin 15 avqust 2010-cu il tarixli sayında dərc olunmuş nüfuzunu pula dəyişən adam yazısı səbəb olub. Redaksiyaya daxil olan Mahmud Qurbanov bütün redaksiya əməkdaşlarının ünvanına təhqiramiz ifadələr işlətdikdən sonra birbaşa otağıma gələrək mənə zərbələr endirməyə başladı. Redaksiyanın əməkdaşları Natiq Muxtarlı və Kənan Məstəliyev ona mani olmağa çalışdılar. Daha sonra isə o redaksiyanın kompüterlərini və digər məişət əşyalarını sındırmağa başladı. Deyən Rəşad Ergün onu da qeyd edib ki, futbolçunu özündən çıxaran yazıda heç bir təhqirə də yol verməyib. O əlavə etdi ki, baş vermiş hadisə ilə bağlı Nəsimi rayon 20-ci polis bölməsinə müraciət ediblər. Bugün xəsarətlə bağlı ekspertizadan keçmişəm. Məndə olan məlumata görə Mahmud Qurbanov da bugün izahat verib, deyən baş redaktor məhkəməyə də müraciət edəcəyini vurğulayıb. Məsələ ilə bağlı Mahmud Qurbanov Objektiv TV-yə açıqlamasında komanda qəzetinin redaksiyasında olmasını, baş redaktorla arasında insident yaranmasını təsdiqləsə də redaksiyanın əmlakına ziyan vurması ilə bağlı deyilənləri təqzib edib. Mən redaksiyaya gedərkən dava etmək fikrində olmamışam. Sadəcə bəzi təhqiramiz ifadələr işlətdiyinə görə əsəblərimi cilovlaya bilmədim və Rəşad Ergünlə sözümüz çəp gəldi. Ancaq mənim hər zaman jurnalistlərlə münasibətlərim yaxşı olub, deyə Qurbanov bildirib.